Avtobusdan istifadə edənlər üçün Bakıya yeni, çox funksiyalı qurğular gətirilib. Artıq dayanacaqlarda quraşdırılan bu qurğular əslində monitordur. Monitorda marşrutların hərəkət sxemini, getmək istədiyin istiqamətdə hansı avtobusların hərəkət etdiyini, gözlədiyin avtobusun harada olduğunu, neçə dəqiqəyə çatacağını və s. məlumatlar ala biləcəksiniz. İstifadəsi də olduqca sadədir. Günü sabahdan istədiyiniz dayanacaqda bu monitorlara rast gələ biləcəksiniz. Bu xəbəri bir neçə il əvvəl təqdim etmişdik. Bakının ictimai nəqliyyat sistemi üçün böyük bir yenilik adı ilə. Yayda istidən, qışda şaxtadan dona-dona pis yaxşı bir müddət işlədi. Sonra nə oldu? Heç nə, hə, heç nə oldu. İstifadəsiz heç nə. Başqa bir qurğu da var idi. Parkomat qoymuşduq adına. Parkingdə maşını saxlayardın, qurğuya yaxınlaşıb ödənişli edib çekini götürürdün və bilirdin ki, ödədiyin pul da dövlət büdcəsinə köçür. İndiki kimi bilinməyən ciblərə yox. Bax, elə o qurğuları tapmışıq Parkomat qəbristanlığında. İctimai nəqliyyatın keyfiyyətinin artırılması məqsədi ilə keçmiş Nəqliyyat Nazirliyinin sifarişi ilə xaricdən alınıb gətirilən avtobus informasiya terminalları. 2012-2013-cü illərdə quraşdırılıb sakinlərin istismarına verilən bu cihazlar yalnız il yarım xidmət göstərə bildi. Hazırda paytaxtın demək olar ki, bütün küçə və prospektlərindəki avtobus dayanacaqlarında, yəni bu cür pavilyonlarda avtobus informasiya terminalları, yəni belə monitorlara rast gəlmək olur. Başqa sözlə desək, hər bir dayanacaqda bu monitordan bir ədəd var. Amma indiki vəziyyətdə onların varlığı ilə yoxluğu məlum deyil. Niyə? Çünki heç bir monitor işləyən vəziyyətdə deyil. İşləsək vaxtı bilməyə yaxşıdır. Avtobusların hansı vaxtı gəlməyi. İstədiyin marşrutu baxırsan, tapa bilmirsən, yaxsan gələk, neçə dəqiqə gələk. İşləsək, hər kəs oradan məlumat olar. Hər kəs. Nə gözəl olar, amma yoxdur. Görünür, onu idarə edənlər özləri yaxşı işləmir. Dövlət başçısı ayrı ropulları verir, amma onu xərcləyən vicdandan gələr xərcləyə. Milyonlarla vəsait göz görə-görə məhv oldu. İstifadə olunmayan ailə yadigarı kimi ayda bir dəfə tozunu silib yerinə qoydular. Bəs bu yadigarlar kimin? Yaxşı belə deyək, hansı qurumun idi? O vaxtlar elə bu monitorlar qədər bəhbəhlə təqdim olunan Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinin. Bu Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzini o vaxtı 2010-cu illərin əvvəllərində Koreya şirkətləri qurmuşdular və beynəlxalq IT xidmətlərində də çox maraqlı bir marketing yanaşması var. Onlar adətən gəlirlər, sistemi qururlar, təhvil verirlər, amma eləyirlər ki, sonradan buna texniki dəstək lazım olur. Təkrar-təkrar gərək müraciət edəsən, o texniki dəstək üçün də küllü miqdarda vəsait ödəyəsən ki, texniki dəstək daim gələ. Yəni, sistem elə qururlar ki, sistem özlərinə nasıl qalır. Texniki dəstək olmasa, o sistem çökür və onu işlətmək olmur. Sonra məlum oldu ki, texniki dəstəyə görə ödəyişlər olmadı. Bakı Nəqliyyat Agentliyi bunu heç təhvil almaq istəmirdi. O danışıqlar hamısı pozuldu. Texniki dəstək olmadığına görə sistem heç işləməz bir vəziyyətə gəldi, düşdü. 2015-ci ildə hər biri ekspertlərin dediyinə görə 10.000 manata alınan parkomatların da aqibəti eyni oldu. Paytaxtın dayanma durma problemini həll etməli olan bu aparatlar indi sadəcə tullantıdır. Gözləntiləri doğrultmayan parkomat aparatları Suraxanı rayonu Yeni Günəşli qəsəbəsində, yəni gözdən kənar yerdə, depolarda tozun torpağın içərisində bax bu vəziyyətdə saxlanılır. Azərbaycanda parklanmaların təşkili ilə bağlı, ödənişlidir yoxsa ödənişlidir, ödənişsizdir, ödənişlidirsə tarif nə qədər. Bununla bağlı heç bir qanun verici, heç nə yox, onu göbələk kimi düzdülər şəhərə. Ona görə də iflas olunmalı idi, başqa variant yox idi. Bu, dövlət büdcəsinin sadəcə talanması idi, yəni sovrulması idi. Öyrəndik ki, bu aparatları 8 il əvvəl paytaxta Bakı Şəhər İcra Hakimiyyəti gətirib. Bəs indi niyə sahibsiz vəziyyətdə depolarda çürüyür? İcra hakimiyyətindən soruşduq. Dedilər ki, biz bu qurğuları 2018-ci ildə Bakı Nəqliyyat Agentliyində təhvil vermişik. Amma taliyə elə gətirdi ki, nəinki parkomatlar geri qayıtdı. Hətta Bakı Nəqliyyat Agentliyi özü bütövlüyüdə icra hakimiyyətinin tabiliyinə verildi. Amma yenə də parkomatların qəbirdən dirilib qalxacaqlarını deyə bilən olmadı. Sonda kalkulyatoru çıxarıb, iki ədədə bir-birinə vuraq. 1500 parkomat vurulsun 10.000 manat. Bərabər də 15 milyon manat. Gündüz Vaqifoğlu, Real Muğanoğlu, Nəriman Hüseynzadə, ALTV Xəbər.